Bakıda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə noyabrın 14-ü səhər saat 07 radələrində Zabrat-Maşdağı avtomobil yolunun Sabunçu qəsəbəsi ərazisində qeyd alınıb. Belə ki, Valeh Mahmudov idarə etdiyi Mercedes Vita markalı təcili tibbi yardım avtomobili ilə piyada xəttini keçmək istəyən 1992-ci il təvəllüdlü Pərviz Əskərovu vurub, nəticədə piyada hadisə yerində ölüb. Faktla bağlı Sabunçu rayon polis idarəsində cinayət məcəlləsinin 263.2-ci yol hərəkəti və nəqliyyat vasitələri istismarı qaydalarını pozma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda cinayət işi başlanılıb, istintaq aparılır.